Neymət Erman oğlu. İkizir işləmişəm, tərtərdə. Hepiniz nömrəli hərbistir. İkinci sabı 4-cü bölükdə post olmuşam. Mənim 2017 may ayının içində tutublar. 4 maxı qoyublar mənim üzmə. Maxını Ağazayda Elxan, Hüseyin Mehman və Allah verdiyev Anar. Bir de ki, Rəcəbov Teymur. Bu 4 nəfər mənim üzümə qoydular. Bunun dediğim adını çəkdiyim şəxsin ikisini öldürdülər və ikisi qaldı. Mənə ağır işgəncələr verdilər orada. Mənim bədənimə dəmiri qızdırıb bədənimə bastılar. Yəni, ayağımı göydən astılar, taldan astılar, başımı suya saldılar. Toka verdiler, cinsiyet orqanıma toka verdiler. Yani mənə dəhşət dərəcədə ağır işgəncələr verdiler ki, yani mənə ailəmlə hədələdilər ki, sən bunu boynuva almalısan ki, səni buraxaq, yani get bir neçə el yatarsan, sonra çıxarsan. Buna baxmayaq, mən deyirdim, mənim bu işdən xəbərim yoxdur. Yani da mənə döyürdülər ki, sən bunu boynuva almalısan ki, sən döyməyək. Yoxsa sənin ailəvi gətirərik, bura sənin ailəvə də ağır işgəncələr verərik, ailənin başına belə-belə oyunlar açarıq. Həmən vaxtda mənim ailəm yanındaydı. Mən buna baxmadan, nə qədər deydim ki, mənim bu işdən xəbərim yoxdur, xeyli yoxdur. İndi ondan bəri dəfələrlə müraciət edirim, müraciət bizə baxan yoxdur. Bəli? Neçə gün işgəncə görmüşsün? 54 gün. 59 gün içəri. 54 gün, yox, Mingəçevirdə də olmuşam, Marquşavanda da olmuşam, Mingəçevirdə də olmuşam. May ayının içində tutulmuşam. 54 gün sonra çıxmışam. Bəli, iş zamanı olub. Hal-hazırda yəni tərtərdə xidmətdə olduğum vaxtda mənə tutdular, aparırlar, mənə ağır işgəncələr verir. Baxın, bax, xidmətdə olmuşsunuz deyirsiniz. Orada elə bir, belə deyək də, satqınlıq məsələsi olubmu? Mən özüm ön xəttdə xidmət eləmişəm. 4-8 ay ön xəttdə xidmət eləmişəm. Yəni mən belə bir şey görməmişəm, ey qardaş. Yəni orada şarlarımız var, şahin gözlərimiz var, gecə görmə cihazlarımız var. Belə bir şey olsa, qarışqa keçsə belə onu görürlər də. Yəni belə bir şey olmuyubdu. Ola da bilməz. Bu əlimizdəki izlər var, bu əlimdəki izlər, bu əlimdəki izlər, yəni dəmiri qızdırıb basmışdılar, damarımı kəsmişdilər, bədəmdə qolumu da göstərə bilərəm. Göstərəm. Məhərrəmov Neymət Elman oğlu. Bunların hamısı olan izdir. Bunların hamısı olan izdir. Yəni, dırnaqlarımı çəkib çıxardıblar, ayaq dırnaqlarımı. Yəni, bədəmin müxtəlif yerlərində elə izlər var ki, yəni, açılası deyil, göstərməsi deyil. Yəni, bu işgəncələr yalnız tərtər haqqı hesabında veriblər bizə. Yəni, ağır işgəncələr veriblər. Kimsi deyir ki, yəni, bunu belə bir şey ola bilməz. Belə bir şey olubdur. Sadəcə olaraq, heç kimizə inanmaq istəmir. Dəfələrlə müraciət eləmişik, məktub yazmışıq. Bu işimizə baxan yoxdur. Biz bura aksiya keçirməyə gəlməmişik. Sadəcə olaraq, prezidentimizə müraciət eləmək istəyir. Bizim başımıza belə bir işlər gəlibdir. Sizdən başqa heç nə istəmirək biz. Bu qədər. Yəni, mənim bədəmdə olan izlər var, dağlar var, hamısı da görsənir. Mən nə qədər müraciət edirəm, müraciətimizə baxan yoxdur. Biz bura aksiya keçirməyə gəlməmişik. Sadəcə olaraq, haqqımızı tələb edirik. Kim edir sizə işgəncələr? Mənə kim eləyəcək? Hikmət Həsənovun əmrinlə olunur işgəncələrlə. Şəxsən mənim özüm Hikmət Həsənov deyir. Sizə olan cinayət, kim cinayət işlədibdir sizə işgəncə verib? Onların haqqında, onların adlarını hallandırın. Onların adlarını mən dəfələrlə hallandırıram. Bax, Hikmət Həsənov şəxsən özü orada mənə işgəncə verdirib. Teymur Məmmədov şəxsən özü mənə işgəncə verdiribdir. Xeyr ola, nəyə görə mənə ağır işgəncələr verdi? Nəyinə ittiham olunur? Mənim maddə 274 min. Vətənə xəyanətlə. Mənim döyürdülər ki, mənim üzümə 4 nəfər qoymuşdular. Ağazayda Elxan, Süleyman Mehman. Bu adını çəkdiyim 2 nəfəri öldürdülər. Və Allah verdiyev ana Rəcəbov Teymur. Bu 2 nəfər də sağ salamatdır. Bunlar da mənim döyüb üzümə qoymuşdular ki, onlar mən onları aparıb satmışam, Erməniyə satmışam. O indi bir neçə ildən sonra çıxıb etiraf edib ki, yəni Gizir Məhərrəm o məni satmayıbdı. Heç nə eləməyibdi mənə. Yəni bu işimizə baxan yoxdur. Səbəb nə idi ki, siz bizi bu başımıza oynatırdınız? Siz içəridə yatdınızmı türmədə? Xeyr, mən içəridə yatmamışam. 54 gün ağır işgəncələrə məruz qalmışam. Vətən xainliyini boynuma qoymaq istəyirdilər, qoya bilmədilər.